Zabit Səmədovun nokauta saldığı belçikalı kickboxçu Frederik Sinistra koronavirusdan ölüb. Ölkənin ən güclü insanı hesab olunan 40 yaşlı idmançı müalicə aldığı xəstəxanada dünyasını dəyişib. O bir müddət öncə koronavirusu ciddi qəbul etmədiyini və bu səbəbdən peyvənd olunmaqdan imtina etdiyini bildirmişdi. Sinistra yaşının və fiziki durumunun onu koronavirus simptomundan qoruyacağını iddia edildi. Qeyd edək ki, Frederik Sinistra 2017-ci ildə Türkiyədə Azərbaycanın məşhur kickboxçusu Zabit Səmədovla döyüş keçirib və 2-ci raundda nokauta düşərək uduzub.